Bu, biz yanlışları aradan kaldırmalıyıq. Səhvləri və hətta bəzən elə səhvlər var ki, bunlar dövləti cinayətdir, vətənə xəyanətdir, bu səviyyədədir. Onları aradan kaldırmalıyıq. Bütün sahələrdə Azərbaycan bir müharibə vəziyyətində olduğunu dünyaya da göstərməlidir. Bizim diplomatlarımız da müharibədə olduqlarının fərqində olmalıdırlar. Diplomatiyamız bu cür işləməlidir. Bizim sıravi vətəndaşımız da bilməlidir ki, müharibə içərisindəyik və qələbəmiz tam deyil, qəti deyil. Bu, belə deyək ki, bu cümlə ərazilərimizin kim nə deyir desin də işğaldan azad olunması başa çatmayıb. Elə Xankəndi bizim deyil, Xocalı bizim deyil. Görürsünüz ki, bir hafta bundan qabaq da başqa bir məsələlər, böyük bir hazırlıq gedirdi və bu, elə bilin ki, müharibə anonsu verirdi. Xocalı soyqırımını törətmiş 366-cı alayın deməli əsgərlərinin də görürsünüz büstünü qoydular. Mən onun adını belə qoyuram. Xocalıda Rus əsgərinin büstünün qoyulması, heykəlinin qoyulması 366-cı alaya qoyulmuş abidədir. Nə deyirsiniz? Deyin, belədir. Xocalıda kilsənin tikilməsi biz qalib gəlmişik deyə rusların özlərinin mesajlarıdır. Və yaxud indi dünən bu gecə, yəni bütün bu baş verənlərdən sonra Şoyğunun bu məsələyə müdaxilə eləməsi və atəşkəsi də hətta oradan bəyan eləməsi və artıq Ermənistan tərəfi də, deyək ki, Azərbaycan tərəfi də bunu qəbul elədi deməsi bu məsələlərin arxasında biz durmuşuq. Biz bunu eləyirik, biz bunları həll edirik deməkdir. Və yaxud deyək ki, indi bu bilirsiniz də, çox deyək ki, ən qatı anti-türksü, ən qatı Azərbaycan düşməni və daşnaq sütun olan, daşnaq olan bir adamın da Rusiya səfirliyinin, Bakıdakı səfirliyinin mədəniyyət mərkəzinə rəhbər təyin edilməsi, Azərbaycan tərəfindən də susqunluqla qarşılanması doğru deyil. Sabahları onda Putin Köçəryanı da həmin mədəniyyət mərkəzinə, bax o keçmiş, o Xocalı soyqırım dəli olan, yaxud Sərkisyanı da ora təyin edə bilər. Yəni bugün bu adamı təyin edibsə, buna mütləq və mütləq Azərbaycan tərəfinin çox böyük bir təpkisi olmalıdır, onu rədd eləməlidir və ümumiyyətlə mədəniyyət mərkəzlərinin Azərbaycanda fəaliyyət göstərməsinə də ehtiyac yoxdur. Onsuz da Azərbaycanda kifayət qədər Rus vətəndaşları var, kifayət qədər Rus məktəbi var və o cümlədən də Rusiyanın Azərbaycanda, Azərbaycanın da Rusiyada səfirlikləri var. Mədəniyyət mərkəzləri sadəcə olaraq bir şəbəkədir, bir casus şəbəkəsidir və o mədəniyyət mərkəzlərində zamanında 20 yanvar qırğınının ideoloji rəhbəri və o qırğına birbaşa rəhbərliyi edən deməli Primakovun. Burada bilirsiniz də Primakov 20 yanvarda buradaydı, 90-cı ildə Girenko buradaydı, Mərkəzi Komitənin nümayəndələri kimi. Onun yubileyinin keçirilməsi, onun sərgisinin təşkil olunması və o sərgidə bugünkü o Milli Məclisin binasında əyləşənlərin, hətta yüksək vəzifədə əyləşənlərin, deyək ki, spikerin və onun adamlarının, bugünkü spikerin adamlarının da iştirak eləməsi yol verilməzdi. Zamanında buna da təpki göstərmişdik və əgər Azərbaycan hökuməti, Azərbaycan Xarici İşlər Nazirliyi bu məsələyə münasibət bildirməyəcəksə, Azərbaycan insanı münasibət bildirmək məcburiyyətində olacaq və mən sizin efirdən də olmasa başqa efirlərdən Azərbaycan insanlarına çağırış eləyəcəm ki, o bura təyin olunmuş o gədəni buradan öz layiqli cavabını verib qovsunlar və bunu etmək lazımdır. Edilməsə əgər başqa bir məsələlər görüləcək və buna gedilməsin. Və bugün özdə 33 yaşı tamam oldu bugün Azərbaycan Milli Dirsəliş Hərəkatının bugün 33-cü il dönümüdür və bu münasibətlə də biz təbrik elədik. Bu Milli Azadlıq Hərəkatının Milli Dirsəliş Gününün qurucuları, ilk mitingin təşkilatçıları, İlk mitingin iştirakçıları bugün də yaşayırlar, vardılar. Onlar yenə də yaşlaşsalar da gəncliyə yenə də müraciət edəcəklər, bu işi görəcəklər və bunu etməsinlər. Azərbaycan tərəfi bunu diplomatik müstəvidə həll eləsin ki, bu gədəni bura buraxmasınlar. Baxmayaraq, indi öz gədələrimiz də vardı, dediyim kimi xatırlatdım. Amma bu adamın burada olması Azərbaycana təhqirdir. Olmaz, bu yol verilməzdir. Bax, belə yanlışların aradan vaxtında qaldırılması lazımdır ki, biz bir dövlət olaraq rahat yaşayaq da bu dövlətimiz möhkəm əllərdə olsun deyə. Biz dövlətimizin gücləndirilməsi ilə, dövlətimizin əbədi olması ilə məşğuluq, onun qorunması ilə məşğuluq, hakimiyyətdə olanlar da öz hakimiyyətinin möhkəmləndirilməsi ilə məşğuldurlar. Bu da bir doğal haqq deyil. Belə deyək ki, belə bir təbii instinkti insan kimi adam qorumalıdır vəzifəsini, kürsüsünü, amma bunu ləyaqətlə qorumaq lazımdır və elə qorumaq lazımdır ki, bunun dövlətə də ziyanı olmasın. O cümlədən
şeylerden de biz vassala çevrilmeyek. Az qala vassala çevrildik. Deməli Putin kimi istəsə Azərbaycanı göndərə bilər. Zəhmət olmasa göndərsin Tambova. Başqa yerə göndərsin. O gələni göndərsin Krasnodara. Göndərsin İrəvana. Onun Bakıda sadəcə olaraq o nə etmək istəyirlər? Hə, deməli bəlkə nəsə daha burasını saxlayıram. Bəlkə deyək ki, hansısa bir diplomatın vaxtı ikən Tehrana göndərilməsi və öldürülməsi səhnəsini təşkil eləmək istəyirlər. Bəlkə də özləri bunu təşkil edəcəklər. Bunu diplomatik yolla demək lazımdır. Necə məsələn deyək, ha, bizim əsgərimizə göstəriş verilmişdi ki, o posta ona qarşı təxribat olacaqsa, ona qarşı hücum olacaqsa atəş açmasın. Atəş açmalı da əsgərin borcu oydu. Posta olanın borcu oydu. Diplomatın da Ceyhun Bayramov'un da borcu budur ki, bütün bu məsələlərlə bağlı açıqlama versin. Mütləq və mütləq versin. Bütün işləri İlham Əliyev görməli deyil. Düzdür, məsələlərə rəhbərlik eləməlidir. Mən də İlham Əliyevin burada vəkiliyəm, də onun müdafiəçisiyəm. Amma hər kəs öz postunda, zəhmət olmasa, əsgər postunda, nazir postunda ləyaqətlə işlərini görsünlər.